Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Rusiya Əfsus Zəngəzurda yeni postlar qurur. Ermənistanın İranla sərhədinə nəzarət edən Rusiya sərhədçiləri Cənubi Zəngəzur vilayətində bir neçə yolda nəzarət məntəqələri quraşdırıblar. Yeni Sabah Aspolitika infoya istinadla xəbər verir ki, buna səbəb kimi narkotik qaçaqmalçılığının və digər qanunsuz sərhəd fəaliyyətinin artması göstərilir. Məğrini digər şəhərlərlə birləşdirən yolda məntəqələrin fotoları bu həftənin əvvəlində internetdə yayılıb. Bu isə Zəngəzurdan Azərbaycan üçün tranzit marşrutunun açılmasına mümkün hazırlıq getməsi haqqında müzakirələrə səbəb olub. Məğrinin meri Baqrat Zakaryan avqustun 9-da radioya deyib ki, Zəngəzurda Rusiya sərhəd keçid məntəqələri bir neçə ay əvvəldən qurulub. O, Məğrini Zəngəzurla bir neçə şəhər və kəndlə birləşdirən yolda 5 belə məntəqənin qurulduğunu sözlərinə əlavə edib. Zakaryan bu məntəqələrin yerli turizm üçün müəyyən problemlər yaratdığını etiraf edib. Turistlər burada bəzi kənd yerlərinə getmək üçün pasport nəzarəti prosedurlarından keçməlidirlər, o vurğulayıb. Rusiyanın Ermənistandakı sərhədçilər departamenti isə bildirib ki, bu qaçaqmalçılıq, qanunsuz miqrasiya və digər pozuntuların qarşısının alınması üçün Ermənistan hakimiyyəti ilə koordinasiya çərçivəsində edilib. Bu yaxınlarda Ermənistan-İran dövlət sərhədinin Meğri hissəsində gərgin vəziyyətin yarandığını, buna İrandan Ermənistana narkotik qaçaqçılığı cəhdlərinin səbəb olduğunu deyir. Sərhədin ekstremist və terrorçu qrup üzvləri tərəfindən pozulması hallarının da baş verdiyi qeyd edilir. Ermənistanın hökuməti rəsmiləri isə Zəngəzurda yollarda Rusiya nəzarət məntəqələrinin qurulmasını hələlik şərh etməyiblər.